Salam hörmətli izləyicilər, xoş gəltdik sizi Quşlar TV kanalında. Əziz izləyicilər, sizlə, ə, bu gün istərdim sizə bu düzələn 15-ci günündə burunlarına edilən lasota haqqında danışıb ə, bir balaca məlumatı vermək. Ə, deməli, əziz izləyicilər, ə, bu lasota deməli cücələrə yeni çıxmış düzəllər verilir, burunlarına damcılanır, həmçinin suyunda verilir ə 15 günü keçəndən sonra, yəni 14 günü mənim kanalımda var. Cücələrin qızıl baxım qaydası. Orda demişəm 14 gün onlara e, baytril ilə supervit vitaminli qat verisiz. 15-ci günü ağ su, yəni təmizlənsin, e, bu dərmanla reaksiya girməsinlər və e, 16-cı günü isə, yəni 15-ci gündən sonra da, ə e, bunu əgər sizdə məsəl üçün 50-60 cücədirsə, özünüz üçün saxlayırsınızsa, bunu bax burada görürsüz yazıda var. 10 qram suya qat və 2 damcı burunlarına versə. Ə, ya da ki, əgər sizdə məsəl üçün çoxdusa cücə, yarım litr suyu ə, qram ə, suya qatıb ə, 100 qram da süd qatsaz və bunun bir ampulasını qatıb cücüyə versə. İndi soruşacaqsınız ki, ə, Bir də görsən biri yazır ki, məndə 300 düzədir, məndə 500, məndə 1000, mən onlara nə qədər verim. Birincisi bunu gedib alanda baytar sizə baytardan sorsanda sizə deyəcəklər deyəndə ki, 1000 nə düzərlikdən ötürdü. Bax burada görürsüz. Bax görürsüz 100 düzərlikdən ötədir bu biri baytarlıqda da 1000 cücəlik də var, 300 də var. Ona uyğun verəcəkdir. Və məsələn indi bu 300 cücəlik deyəndə bax bunun 3 dənəsini verəcəkdir və siz də ə, bunu 3 cücədirsə 1 litr yarım suqatacaqsınız, yəni suyunda verəcəksiniz. Çünki bir-bir onların burunlarına damcılatmayacaqsınız da, yəni vaxt olmur, tutmaq filan. Hə, 1 litr yarım su, 300 qram da süd qatıb belə verəcəksiniz içməyinə. Bu bunu nəyə görə deyirəm? Çünki bir də görsən ki, abunəsinə yazır. Mən deyirəm məsəl üçün 10 dənə toy yoxdur ya kimdəsə də 15, 20 toy yoxdur. Həssə bir vitaminini sularına qatın. Məsələn 5 litrə 5 qram, 10 qram bu vitamindən qatın. 3 gün, 5 gün, 1 həftə verin. Bir də görsən biri yazır ki, məndə 2 dənə toy yoxdur. Onlara nə qədər verib? Ay qurbanım, bu nə qədər içirsə o qədər ver. Ya ni sən bunun qavağına ağ suyu qoysan, e, bu vitaminə mən deyirəm 5 gün verməsən, 1 həftə verməsən. O su vitaminə qoy-qoy 1 həftə içsin. Yəni belə suallar verirlər, mənim dedisiniz cücələrinizin sayı bilmirəm nə qədərdir və baytara da deyəndə ki, məsəl üçün məndə düzə 300dür, 500dür, 1000dür. O ona uyğun verəcəm. 1000 deyəcəksiniz. Məsələn bu 1000-i var. B minini verəcəksiniz, 300 deyəcəksiniz, 3 dənə bundan verəcəksiniz, 500 deyəcəksiniz. 500-lük var, verəcək. Yəni ona uyğun. Siz də su təbii ki, 300-lüksə bəx dediyim kimi, 500-lükdüsə məsəlincə 2 litr yarım ə, su gedəcəkdir və yarım litrdə süd. B 3 litrliklə bir hamzın qatacaqsınız və 3 litrdə də o ampulanı töküb verəcəksiz. Yəni ə, mən burada bunu məsləhət görürəm də, yəni müəyyən insanlar indi ə, sanki boş insanlardır. Yazırlar ki, məndə 5 dənə toyuqdur, məndə 10 dənə toyuqdur. Onda nə qədər verim, nə qədər edim? Yəni gedib bu dərmana, görəsən, alacaqsansansa, onda baytar özüsa deyir. Yəni deyəsən ki, plan qədər. Çünki mən bir-bir ilə hamınıza çatdıramıram axı yazım. 32.000-dən 33.000-dən çox abunəçidir. E, yəni biri belə yazır ki, neçə dənədir? Məndə bu qədər bir-birinə hamınıza bir-bir. Yəni əsas mövzulara, əsas suallara toxunağım. E, yəni verin o haqqda. Yəni əzizləyicə bunu 1 15-ci günündə verilir. 15-ci günündən sonra isə Çox adam bunu 45-ci günündə də verir. Ancaq o düzgün deyil. Nəyə görə mən bu şeylə gedirəm, yəni bu sistemdən gedirəm. Ona görə də məndə bu xeyr eləyir. Yəni cücə qırılmır ona görə, səs bunu məsləhət görüb. Yəni 45-ci günü verəndə onda onun iynəsini H vaksinini 3 ayında vurmaq lazımdır. Ancaq mən bunu misal üçün 15-ci günü verib və 2 ay tamam olanda da H vaksinini vururam. Ancaq müəyyən insanlar misal üçün 15-ci günü 1 verin, 45-ci günü 1 verin, həmen dücələri onda görə 3 ayında vurası. Bu da o riskdir. Nəyə görə? Çünki siz onların belə deyərdim, sizin kimi sağ olsun, mayda çıxıbsa, may, iyun, iyul, mən həmçinin demişəm ki, iyulda, avqustda xəstəliklər olur. Yəni H vaksinini vurmadığınız dücələr qırıla bilər. Hətta Sizin birsağınız sentyabrda, oktyabrda düzələriniz çıxıbsa, bunlar yaxşı qalıbdır. İstidə yerdə saxlayırsınız. Gəlib və oktyabrda, e, martda, apreldə başlayırlar yumurtda verməyə. İnandırım siz iyulğa gələndə çox vaxtı o e, cumanın bir növü olur. Bu iyunun 15-indən avqustun axırına kimi bu düşür e, toyuqlara və qırır. Yəni cumanın bir növü deyəndə biri var osba, cumanı e, çox güclü sortudu belədətdə yəni düşdü bütün cücəni, töyuğu, ördəyi də hətta lal ördəy zadı da təsirli qırır. Ə, biraz qazla səs tördə elə təsir amma qıranda onu da qırır. Yəni qalmır. Biri də var bu cumanın bir növüdür. Yəni ona oxşuyur. Nəciz yaşıl yedir başı pipizadı qaralır. Xırıltı mırıltı. Ancaq ki bunda hardasa belə deyərdim. Eee 80% qırılsa da 20% qalır. Düzə, yəni 100 düzədən toyuqdan hər hansı 20-si, o 25-i belə qalır. Yəni onun da bir növ var. Yəni sözü nəyə gətirmək istirəm, bu H vaksini vurulmayan cücələrdə o olur, o xəstəlik titrir. Ona görə cücələri riskə atmaq lazımdır. Onu satan insanlar təbii ki sularına qatıp Ə, verə bilər. Məsələn, 15-ci günə 45-ci günə onlar satışa gedir deyə verə bilərlər ki, yəni birdən də 2 ay qalsa güzəlləri qırılmasın və yaxud elə adam var ki, 3 ayca saxlayır ə, ki, ə, necə deyim e, yaxşı baha satsın deyə. Ancaq siz əgər özünüz üçün saxlasazsə vallahi mən həmişə 415-ci günü bunu verirəm. E, da gül sularını da dorsa burunlarına damcıladım suya qatıb, 10 qram suya qatıb. E, və 2 ayında da H vaksinini vururam. Və bir şey də qeyd edim, həmişə deyim ki, H vaksinini vurmamışdan qavaq onlara e, oksitetrasklin iynəsi e, vurursuz. Çünki oksitetrasklin iynəsi e, sağc üz e, xəstə dücənində sağaldır. Çünki sizin e, belə deyərdim, dücəninizdə xəstəlik ola bilərsiniz, onu görməyə bilərsiniz. Yəni gözünüzə yaxşı görsənə bilər, yaxşı qaça bilərlər, eləyərlər. Ancaq o H vaksini vurandan sonra o onu e, belə deyərdim, qıra bilər. Çünki virus canında olduğundan Ana görə H vaksinini daha doğrusu oksitetraskilini vurursuz 3 gün dalvada və ondan da 10 gün keçəndən, 15 gün keçəndən sonra H vaksinini vurursuz. Və ya hoxda sularında da verə bilərsiniz, amma mən məsəd gəldim iynədə edəsiz. Təbii ki, sularında da indi həm iynə vurub, həm də sularında oksitetraskilini, trimirazini belə qatıb sularında verə bilərsiniz ki, xəstəlik tutmasın. Yəni bax belə əzizləyəcə bu gün də istədim bir balaca ə bu h va dadursu lasota haqqında danışıb məlumatı vermişdim. Kət kanalında vermişdim, istədim burada da verəb. Ə, 100 dəfə də deyirəm, yenə də deyirəm, kət kanalını, kənd heyvanları kanalına da abunə olun. Lalürdəkler TV kanalından bah etəsiniz olmuşuz. Ancaq quşlar TV-yə bilməmirəm, rəyi yerədir, bağlıdır deyən yəni, rəyləri burada da yazsa, prostuda da məlumat olacaq. Ə, biraz abunə olun ki, abunəçimizin sayı çox alsın. Belə əzizləyicilər, hər kəsə təşəkkürlər. Kanalımıza abunə olmağı, videomuza like qoymağı unutmayın. Mən də çalışacağam ki, hər gün yeni-yeni gözəl bir video ilə sizin görüşünüzə gəlib. Sağ olun, salamat qalın və gələn görüşlərədək.